Yeni videodan hər kəsə salam. Səhər tezdən durmuşuq, həmişəki kimi məktəbə gəlmişik. Hava qəşəng, super havadır. İnşallah belə də qalacaq. Oca daha yağış, belə soyuq hava istəmirik, istəyirik ki, isti olsun. Amma belə biraz soyuq var havada. Yenə də gözəldir. Gətirmişəm uşaqları məktəbə. Və gedirəm evə. Gedim evə baxım, evdə bugün nələr eləyirəm. Burada oturub bir çay içmək istəyərdim, amma havaya baxın, qəşəng, təmiz havadır, super havadır. Gedim evə bir çay içim. Hər kəsə salam, sabahınız xeyir. Saat neçədir? Saat 9-a işləyib 10 dəqiqə. Mən gəlmişəm evə. Bu da otağın haldır, belə. Mən də oturub çay içirəm. Uşaqları məktəbə aparıb gəlmişəm. İndi çay içib buranı səliqəyə salaram. İnşallah. Baxın, bu 7-ci sinif qızım, 2-cisi məndə. Axşam gecə kimi dərs oxuyur və nətər varsa buraxır, gedir yatmağa. Saat inanırsınız, elə olur ki, saat 3-ün yarısına kimi oturub istoya, fizika, ximiya olanda oxuyur onları. Çünki səhər tezdən bilirsiniz, daha saat 9-dur. Demək olar ki, birazdan 10, 11, 12 hazırlaşır, saat 1-də məktəbdə olmalıdır. Buranı yığışdırdım, belə səliqəyə saldım. Pəncərə açıqdır, elə qəşəng hava gəlir. Mən də gedirəm o birisi otağa, kuxnaya. Orada biraz iş görürəm. Ev qaranlıqdır, hamı yatır hələ. Axşam nə qədər qab yuyub, təmizləyib kuxna yatsan da yenə də qablar, çaşqalar, nə olursa olsun olur da orada moyqanın içində. Bilmirəm, indi nətər deyim, bilmirəm, hamı da belədir ya yox. Təmizləyirəm, kuxnadan çıxıram. Kimsə nəsə istəyir yeməyə, kimsə nəsə istəyir atışdırmağa, kimsə... Məsələn, mən özüm çay çox sevən olaraq çay çox içirəm və fikirləşirəm ki, bu normaldır da. Təmizləyib yatırsan və belə olmur ki, sən təmiz, heç kim heç nə toxunmamalıdır, nəsə. Su içirlər, çay içirlər, indi uşaqlardır, istəyirlər və mən də onlara icazə verirəm, qızlara içsin, nə çay istəyirsə otursun, içsin özləri üçün çay. Burada heç nə yoxdur da, yenə də durub o qablardır, onları yuyuram, nə bilim, nə qədər təmizləyib yatsam da yenə də qab-qacaq olur rakovinanın üstünə. Ona görə də səhər tez durdum, dedim, uşaqları məktəbə apardım, gəldim, oturdum, dedim, yox, darıxıram. Başladım, bunları dedim, yuyum, həm çaynikdə, zavarnikdə çalışıram ki, gündən bir günə onları da yuyuram. Belə, gün belə başlayır. Və qaz peçi də həmişəki kimi gündə neçə dəfə təmizləyirəm, yenə də təmizləyirəm. İzlər belə çox bilinir, biraz toz olanda da çox bilinir. Çünki qaradır, həm işıq yandırıram. İşıq yandıranda da hər şey ortaya çıxır da. En sevdiyim anlardan da biri də budur, Domestos, hansı ki mən Domestosla buranı yuyuram. Bu Domestos'un iyi mənə elə gəlir ki, bu təmiz iyi kimi. Amma evdəkilər bu iyi işidəndə həmişə deyirlər, yenə Domestos, çox işlədirəm. Çalışıram ki, 2 gündən, 3 gündən bir təmizləyim hamamı və kuxnanı Domestosla. Çünki evdəkilər deyirlər, mən çox işlədirəm. Mən o iyini hiss eləmirəm. Onlar çox hiss eləyirlər. Mən hiss eləmirəm. Deyirlər, mən yəni nə bilim, mən xoşlayıram, mən fikirləşirəm ki, Domestosla təmizləyəndə elə bil ki, evdə belə təmiz iyi
iyi var. Onlar deyirlər, yox deyirlər, Domestos iyi var evdə. Bilmirəm. Mənim xoşum gəlir Domestosla təmizləyəndə, həm eski hansı ki trəpkada qabda yox, qubqa ilə yuyuram. Hansı ki bu stolu silirəm, o da təmiz olur, həmişə belə ağappaq olur Domestosla yuyanda. Həm rakovina həmişə belə blistitilir. Belə, məndə gün belə başlayır həmişə, səhər tezdən qoxla təmizləyirəm. Rahat zavtrak eləyə bilək və belə də. Burada uje gün ortadır, biz uje yeməkləri yemişik. Məndə borş var idi, bilirsiniz də. Yedik, qalanı da qoydum kastrolkaya, indi xaladelnika qoyacağım. İstəyirəm xaladelnik təmizləyim. Təmizdir, amma biraz səliqəsizdir, ona görə istədim onu da təmizləyim. Hazır uje başlayıram, burada qabları zad yuyuram da uje. Onsuz da həm çay istəyirəm içim. Bunu belə qaplamışam, yerə qoydum, öz yerinə qoymağa. Burada da maşınkada paltar var və 2 partiya yeni paltar olacaq. Burada da qaynanam gülləri əkib və bunu təmizləmək lazımdır, amma gözləyirəm ki biraz hava sərinləşsin, güneş otursun, sonra bunu təmizləyərəm. Xaladelnikdə nə varsa çıxartmışam hamısını. Orada bir limon və 2 nar qaldı. Hamısını çıxartmışam. Buradadır, burada və burada. Bunları indi buranı istəyirəm təmizləyim. Sadəcə belə təmizdir, amma bir az belə ləkələr var. Onları da götürüm. Salfet almışam silib. Dərinlərə getmirəm. Çünki istəmirəm. Salfet ilə belə siləm və yerbəyer eləyərəm. Tak, xaladelnikin içərisində yerbəyer eləmişəm. Burada məndə zavtrak üçündür. O yağı yemirik, onu sadəcə yemək hazırlayanda qatıram, yemək hazırlayıram onunla. Burada mayonez, leço, belə şeylərdir, kələmdir, qalan belə kəsib qoymuşam, salat eləyirəm arada özüm üçün. Burada da mürəbbələrdir bunlar. Burada turşu, peynir, orada borş var. Burada tərəvəzlərdir, pomidor, xiyar, bolqarski biberlər və göyərti. Burada da narla limon da var aralarında. Burada soğan, kök, belə şeylərdir. Məndə həmişə olur kök, soğan, то есть этот köklə neydi adı? Svikla, burak, çuğundur, həmişə olur. Və sveja kartoşka da çox almışam, qoymuşam bura. Məndə balkonda qab yoxdur. Burada da yumurtadır, bu kənd yumurtadır. Bizə kənddən gəlib, baldızım göndərib, çox sağ olsun, payın artıq olsun inşallah. Bunlar da mağazin yumurtalardır. Yumamışam, bu səfər həmişə yuyub qoyuram, amma bu səfər yumamışam. Və bunlar da bu badambura üçündür. Naçinka, bu da
qoğal naçinkasıdır. Belə, burada da belə şeylər, bu oksus, burada acıqa var və bunu içmirik qızlar. Bunu masaj edirik uşaqlara lazım olanda. İndi bura qoyum, bu bulyon. O gün çox eləmişdim, bulyon koyun bura. Burada nə var, baxım, nə yox. Burada da hər şeydən var. Bu şeydə hazırlamışam. Əngəl lazım olanda, birdən nəsə yemək lazım olanda sırası edin. Yeməyə bu yağı istifadə edirik zavtraka. Amma bununla mən yemək hazırlayıram. Pişirəndə, su, zat pişirəndə bununla edirəm. Koymağa yer axtarıram. Olmasın. Как я его сюда засуну? Нет, он сюда просто не зайдет. Оставь, Джанетка, оставь, я отнесу. Не надо. Себя не утруждай. Себя не утруждай. Burada toyuq ətini çıxartmışdım marazilkadan döşəti. Bunu da koydum öz suda pişsin və su uca çəkiləndə mən bura kərəyaq qoyaram. Kərəyaq və soğan, renkli biber bunlarla birlikdə qızardaram deyəndə belə tuşit eləyərəm. Super bir dad olur və qəşəng bir padlivka olur. Burada da hamısı yumalı şeylərdir, orada zibildir, hansı ki yığmışam. Və istəyirəm keçin bu şkafları da səliqəyə salım. Aşağıdakı o çox biraz qarışdı. Burada məndə həmişə təmiz qalır, səliqəli qalır. Bunu məsələn hər gün çaşkaları işlədirik. Mən xoşlayıram bir gün bir çay bir çaşkadan bir çay içəndə o birisi stakandan için. Burada da səliqəlidir. Hər gün işləyirik, qabları yuyub qoyuruq yerlərinə və priprava yeri də həmişə səliqəli qalır. Bu məndən asılı olan şeylərdir. Və su uşa çəkdi, isparitsa oldu. İndi bura biraz kərəyaq qoyacağım və soğanla renkli biber əlavə eləyərəm. Bu həm qreçkaya, həm bu badlivkaya, bir də renkli biberləri də hazırlamışam. İndi hər şeyi katacağım ora. Yarısını buna əlavə eləyirəm. Yarısı da gidecek reçkaya. Şimdi gerek bu yağ erisin. Bu da yapışmaz. İstiyoruz. Kurkuma. Sarıklı.
Belə bir şey var. Mən də bunu almışdım. O birisi şkafa ora biraz su axmışdı. İstədim bunu bura qoyum. Elə görürəm ki, təmizdir. İstəmirəm ki, o şkafda cızıqlar olsun. Belə təmizlədim, yerbəyer elədim. Bu minajnica da lazım olur arada, salatnica da, amma mən bunu quru meyvələrə işlədirəm. Arada kofe içəndə, çay içəndə onu da işlədirəm. Yəni lazım olur. Və burada da ən tez lazım olan kastrolkalar olur. Bu da qreçkadır. Yağı qızardım. Sadəcə qreçka qoydum. Suyu əlavə eləyib bişirərəm. Və podlivka da hazırdır. Belə bir şey alındı, amma dadı superdir. Və keçdim bura. Burada məndə belə gizli şkaf var. Harda mən saxlayıram oxlovla paketləri, belə şeyləri, hansı ki az nadir hallarda lazım olan şeyləri. Və keçdim balkona. İstəyirəm balkonunda təmizləyim. Uşaqlar çıxsa, burası balçıqdır. Dediyim kimi qaynanam burada gülləri əkmişdi və dedim ki, ona sən el vurma, mən özüm təmizləyərəm. Ona görə də dedim buranı da təmizləyim. Çünki buradan mən, например, tapoçka burada dəyişdirirəm şəbəkləri. Amma uşaqlar bunu eləməzlər. Uşaqdır da, indi onların vecinə deyil, orası təmizdir ya çirkindir, onlar fikir vermirlər. Ona görə də dedim ki, təmizləyim və sonra uca başlayım. Nə bilim, indi nə edirəm, amma yemək hazırdır uca. Ev təmizdir, demək olar ki, belə çox iş görmürəm bugün. Buranı da təmizləyib, bəlkə də istirahət eləyərəm. Qızımı gətirməliyəm məktəbdən, belə. İşlər çoxdur. Ona görə də işlər çoxdur deyəndə ev təmizdir. Amma belə balaca işləri özüm üçün çıxardıram ki, boş oturmayım, nəsə iş görüm. Uşaqlar da görsün, mən iş görürəm də. Elə-belə oturmamışam. Görsün ki, təmiz qalmalıdır ev. Burası da təmiz oldu. Mən də rahatladım. Paltarlar da hələ ki yuyuram. Çoxdur paltarlar. İnanırsınız, hər gün burada demək olar ki toz silirəm. Bu qapının bu çöl tərəfidir. Baxın nə qədər toz olur. Bizdə toz çox olur balkonda. Dediyim kimi balkon açıqdır. Ona görə də gərək hər gün təmizləməli, toz olmasın. Sağ olun, salamat qalın.